İranda hökm sürən kəskin susuzluq və ağır iqtisadi durum səbəbindən əhali gündəlik dolanışığını təmin edə bilmək üçün müxtəlif yolları əl atır. Ölkədə əhali su çatışmamazlığı və yoxsulluq ucbatından palm ağaclarını ərəb ölkələrinə satır. Unikal.org xəbər verir ki, bu barədə Azad İran Telegram kanalı məlumat paylaşıb. Lentə alınmış videoda insanların palm ağaclarını çıxararaq ərəb ölkələrinə satdığı görüntülənib. İranlıların sözlərinə görə, həm ağaclara vermək üçün su tapılmaması, həm də kəskin işsizlik və yoxsulluq üzündən ağacları satmaq məcburiyyətindədirlər.